صل على محمد وآل محمد وعجل فرجهم. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين بارئ الخلائق أجمعين باعث الأنبياء والمرسلين وصلى الله على سيدنا ونبينا وحبيب قلوبنا وطبيب نفوسنا وشفيع ذنوبنا أبي القاسم محمد. وعلى أهل بيته الطيبين الطاهرين الذين أذهب الله عنهم الرجس وطهرهم تطهيرا ولعنة الله على أعدائهم أجمعين إلى يوم الدين. أوصيكم عباد الله ونفسي بتقوى الله ونظم أمركم. السلام عليكم ورحمة الله وبركاته. أي الله بندلري ilk növbədə özümə, sonra da sizlərə Allahdan qorxmağı tövsiyə edirəm. İlahi təqvanı tövsiyə edirəm. Allah qarşısında cavabdehliyimizi yadımıza salaq. Bunu unutmayaq. Əvvəl-axır bizim ən əhəmiyyətli işimiz Allaha cavab vermək olacaq. Ən təhlükəli məsələ bizim Allaha nə cavab verəcəyimizdir. Onun fonunda, onun kənarında, onunla paralel nə işlərimiz varsa, hamısı ikinci dərəcəli işlərdir. İndi biz bunu qəbul etsək də belədir, etməsək də. Bizim nə isə qəbul edib etməməyimiz nəyinsə mahiyyətini dəyişməz. Bizim mahiyyətimizi dəyişər. Önümüzdəki günlərdə bir neçə əhəmiyyətli sayılan hadisələr var. Onlardan biri həqiqətən əhəmiyyətlidir. Böyük bir şəxsiyyət, kainatın əşrəfinin nəvələrindən biri, aləmin qütblərindən biri, İlahi vilayət sahiblərindən biri, bizim 7-ci imamımız İmam Musi Kazım əleyhissalamın dünyaya təşrif gətirən günüdür. İmam Musi Kazım əleyhissalam İmam Sadiq ağanın oğludur və İmam Rıza ağanın atasıdır. O tərəfinə baxırsan əzəmət, bu tərəfinə baxırsan əzəmət. Həmin bizim Azərbaycanımızın fəxirləri olan Həzrəti Fatimə-i Həkimə, Həzrəti Rəhimə, Həzrəti Leyla salamullah əleyhinnənin atasıdır. İmam Musi Kazım əleyhissalamın övladları pərən-pərən olublar. Ya təhlükədən qaçıblar, ya sürgün olunublar. Və tarixin şəhadətinə görə imamın qızlarının heç biri ailə qurmayıb. Çünki heç birinə elçi düşmürdü heç kəs xəlifənin qorxusundan. Nə Həzrəti Məsumə salamullah əleyhə ki, mübarək məzarı Qum şəhərindədir, nə bizim ölkəmizdəki məzarların sahibləri. İmam Musi Kazım əleyhissalamın əzəməti barəsində bu kifayətdir ki, onun sırf varlığı zalimlərə sərf eləmirdi. Onun açıq havada nəfəs alması dövrün zalimlarına xoş gəlmirdi. Ona görə ağanı saldılar həbsə, 12 il həbsxana həyatı sürməli oldu. Ağanın tərəfdarlarından biri çox yaxşı bir usta idi, sənətkar idi. Ya dülgər idi, ya dəmirçi idi. Xəlifə çağırdı onu, dedi, mənə yaxşı bir sandıq düzəld, mücrü düzəld.
Bu da getdi, nə gücü var idi, nə texnikası var idi, nə sənətkarlığı var idi, qoydu ortalığa. Gözəl bir suvenir düzəltdi, bir sənət əsəri düzəltdi, bir sandıq düzəltdi. Gətirdi xəlifənin yanına, xəlifə dedi ki, bu mən gözlədiyimdən çox gözəldir. Nə istəsən bunun əvəzində sənə verəcəm. Bu da fikirləşdi, bu saat mənim ən böyük arzum nədir? Ən böyük arzum budur, İmam Musa-i Kazım əleyhissalam həbsdən azad olsun. Bunu mən necə istəyim ondan? Çox fikirləşdi, çox düşündü, çox daşındı. Dedi, xəlifə, mənim bu sənətkarlığımın əvəzində arzum budur ki, mənim imamımı azad eləyəsən zindandan. Xəlifə fikirləşdi, dedi ki, yaxşı razıyım. Xəlifə razı olmazdı. Bir sandıq, bir sənətkarlıq nədir ki, ona görə onun zalim hakimiyyətinə zərərli olan bir şəxsiyyəti həbsdən azad eləsin. Xəlifə əvvəlcədən öz işini görmüşdü. Dedi, razıyam, sabah gəl, imamı qarşıla. Sabah bu, sevinə-sevinə geyindi, keçindi, götürdü dostlarını ki, gedək, imam həbsdən çıxır. Gəldilər zindanın qapısının ağzında, gördülər bir tabut çıxardılar. Artıq imamı zəhərləmişdilər həbsxanada. Əlâ lənətullah əlal qavmi zalimin, Allah lənət eləsin zalimlara. İmamın sırf vücudu xəlifəyə sərf eləmirdi. Həbsxanada da dözə bilmədi. Niyə? Çünki nə illah elədilər, gördülər ki, bu imamın üzərinə nə bir həbsxana gözətçisi qoya bilirik, nə təsir edə bilirik. Nə qədər həbsxana gözətçisi qoyurdular, 3 gün, 4 gün, 10 gün, 10 ay, bir də gördülər ki, bu həbsxana gözətçisi olub, Övliyaullahdan biri, gecələr səhərə qədər namaz qılır, mümkün olmurdu. Hətta tarix yazır ki, imamın mənəviyyatını sındırmaq üçün, imamı cəmaatın gözündən salmaq üçün, cəmiyyətdə fəsad törədən xanımlardan birini ya bir neçəsini salırdılar imamın yanına həbsxanaya. Özdə o lazım olan formada. Bir də görürdülər, gəlib baxaq görək nə məsələdir, görürdülər ki, o xanım bir nəsə tapı bu həbsxananın küncündən, bucağından atıb başına çarşaf kimi imamı iqtidə eləyib namaz qılır. İmam belə əzəmətli şəxsiyyət idi. 12 il saxladılar, gördülər ki, heç cür mümkün deyil. Axırı, zalimlar məcbur olub imamı şəhadətə yetirdilər. Bu, qarşımızdakı günlərin ən önəmli, bəlkə də hadisələrindən yox, ən önəmli hadisəsidir. İkinci hadisə ki, önəmli sayılır, bizim milli həmrəylik günümüzdür. Bu, bizim tərəfimizdən də, yəni biz dindarlar tərəfindən də önəmli sayılır. Niyə? Biz əldən ayaqdan gedirik ki, hər hansı bir gün olsun, hər hansı bir vaxt təyin olunsun, millət birləşsin, xalq birləşsin, müsəlmanlar birləşsin, ümmət birləşsin. İndi bütün İslam ümməti birləşmir, nə olar, qoy bir parçası birləşsin. Amma doğrudan birləşsin. Gün o gün olsun ki, bu xalq birləşsin, öz torpaqlarını azad eləsin. Gün o gün olsun ki, bu xalq birləşsin, öz mənəvi, milli dəyərlərini azad eləsin. Gün o gün olsun ki, bu xalq birləşsin, desin ki, bəsti günah elədik, bəsti cinayət elədik, bəsti bir-birimizi aldatdıq, bəsti fırıldaqla yaşamaq mədəniyyət sayıldı. Gün o gün olsun insanlar nə yediklərinə fikir versinlər, nə qazandıqlarına fikir versinlər, xalq birləşsin, desin ki, bundan sonra gəlin halal yeyək. O ki, deyirlər, bizim halal yeməyimiz mümkün deyil, çünki qoymurlar, o qoymurlar tarix boyu olub. Eşitmisiniz, bir padişah bir vəzirinə dedi ki, mən bu cəmaata istədiyim kimi şahlıq eləyə bilmirəm, neyniyim?
Vəzir çox fikirləşdi, düşündü, daşındı, dedi ki, bunların bir səbəbi var, bunların belə qeyrətli olmasının, belə möhkəm olmasının, əzimkar olmasının bir səbəbi var. O səbəbi aradan aparsan, məsələ həll olar. Bəli, həmişə insanların və insanlığın düşmənləri elə səbəblər ortalığa, elə səbəblər, elə işlərdən yapışıblar ki, onlar hər hansı bir şeyin səbəbi olsun. Eşitməmiş olmazsınız. Xarici düşmənlər bir dəfə yığışıb fikirləşdilər ki, bu müsəlmanların birliyini necə pozaq? Neçə saat iclasdan sonra biri dedi ki, mən tapdım. Götürdü Qurani Kərimi, dedi, bu kitabı müsəlmanlardan alın. Bu kitabın ətrafında birləşirlər. Bunu alsanız, qalan məsələlər həll olar və elə də oldu. O zamanlar ki, müsəlmanların indi ya yarımçıq formada, ya biraz zəif formada, ya indi zahirən belə görünürdü, hər nədirsə, qəzavət Quranla idi, hakimiyyət Quranla idi, hökum çıxardanda padişah Quranla hökum çıxarmaq məcburiyyətində idi. O zamanlar müsəlmanlar dünyada əziz idilər, hörmətli idilər, ağa idilər. Müsəlmanlar mədəniyyət daşıyıcısı idilər. İndi müsəlmanlar terrorizm daşıyıcısı adlanırlar. Niyə? Çünki müsəlmanların birliyini pozublar. Necə pozublar? Bu müqəddəs kitabı alıblar. Müqəddəs kitab Həblullahdır. Allahın qırılmaz möhkəm ipidir. Ondan yapışırdı müsəlmanlar, inkişaf eləyirdilər. Ondan yapışırdılar, birgə idilər. İndi müsəlmanın Qurandan xəbəri yoxdur. İndi müsəlmana Quran deyəndə belə cavab verir. Necə ki, Xristiyanın İncili var, mənim də Quranım var. Ha, və düz də deyir. Elə müsəlmanlar arasında Quran, Xristiyanlar arasında İncil nə qədə qalıbsa, o qədə qalıb. İncil həmin Bibliya. Bir Xristiyan Bibliyaya necə baxır? Müqəddəs kitab kimi baxır, medalyon kimi asır boynundan, nə bilim, həftədə bir dəfə, 10 gündə bir dəfə, ayda bir dəfə gedir kilsiyə, deyir ki, müqəddəs ata mənim günahlarım bağışda, o da ondan filan qədər alıb günahlarını bağışlayır, cənnətdə ona yer alır və s. və ilə axır. İndi molluya, ruhaniyə, Qurana kitaba belə baxırlar müsəlmanlar. Bu, müsəlmanlar arasından Quranın götürülməsi deməkdir. Onlar yaxşı fikirləşmişdilər. Biz müsəlmanların borcudur onu qaytaraq daxilimizə. Quran gəlsin bizim içimizdə olsun. Bizim o ziyalılarımız ki, Quran mədrəsəsində oxumuşdular, oxuyub qurtarandan sonra kimdənsə 5 kəlmə söz öyrəndilər, muzdurluq elədilər, başladılar Quranın əleyhinə şeir yazmağa, əsər yazmağa. Bu bizim bədbəxtliyimizdir. Bugün görürük ki, onlar səhv eləyiblər. Bugün çətin də olsa qayıtmalıyıq Quran-ı Kərimə. O padişah da dedi ki, vəzir, neyniyim ki, bunlara yaxşı padişahlıq eləyim, ürəyimin istədiyini eləyim bunlara. Dedi ki, bir səbəb var, o səbəb aradan qaldırsan, hər şey həll olar. Vəzir, nədir o səbəb? Dedi ki, əmr elə, sabah hər cəmaatın, hər bir fərdi bu cəmaatdan hər bir şəxs bir yumurta gətirib yıxsın sarayın ambarına. Dedi, vəzir, bu nə deməkdir? Dedi, elə sənin üçün olmasın. Hərə bir yumurta götürdü, gətirdi, qoydu şahın sarayının ambarına. Bir böyük qalaq yığıldı ora. Yüzlərlə, minlərlə yumurta yığıldı. Cəmaat da gülür. Bu nə deməkdir? Bu yumurtaları bizdən niyə alırlar? Şah dedi, yaxşı vəzir, indi neyiniyim? Dedi, heç sən sabah dinən hər kəs gəlib öz yumurtasını götürsün, aparsın. Sabah oldu, hər kəs gəldi bir dənə yumurta götürüb apardı. Nə tapsın min dənə, milyondan yumurtanın içində öz yumurtasını? Nəyinədir? Hərə bir yumurta götürüb apardı. Vəzir dedi ki, şah sağ olsun, daha qoxma. Dedi, niyə qoxmuyum? Bu nə deməkdir ki? Dedi, bunlar ona görə sənin ürəyinin istəklərinə tabi olmurdular ki, halal çörək yeyirdilər. İndi ki, bunların malları, yedikləri qarışdı bir-birinə. Bu bilmədi, öz toyğunun yumurtasıdır, onun toyğunun yumurtası götürdü, apardı. Bunun yumurtalar ki yedilər, daha haram keçdi bunların içinə. Daha bu benzin xarabdırsa, bu maşın heç vaxt düz işləməyəcək. Bu bədbəxt oldu, getdi. Bunların qidası haram olduysa, qarışdısa bir-birinə, daha bunlara nə istəsin eləyə biləcəyiz. Baxın, həmişə belə məsələlər insanlara ziyan vurub. Bizim dədə-babamızdan çox adətlərimiz qalıb. Birinin adı qalıb.
özü qalmayıb. O nədir? Əlbəttə hamıda yox, çoxun az da olsa bəzilərində qalıb, amma çoxunda qalmayıb. O budur ki, dədə babamız öz əllərinin zəhməti olmayan çörəyi yeməzdilər. Öz əllərinin zəhməti olmayan çörəyi yeməzdilər, qazancı olmayan çörəyi yeməzdilər, halal olmayan çörəyi yeməzdilər. Onlar bilirdilər niyə eləyirlər bunu. Bilirdilər ki, halal olmayan çörəyi yiyən insan sonra istəsə də halal olsun, ya qeyri mümkündür, ya da ki, zülümdür. Mən bu qədər haramdan ev tikmişəm, maşın almışam, iş qurmuşam, zülüm çəkmişəm, indi mən necə birdən-birə bunların hamısını atım o tərəfə? Odur ki, nə inirəm? Deyirəm, yaxşı, ilahi tövbə eləyirəm bundan sonrası üçün. Necə tövbə eləyirəm? Tövbəm budur ki, bundan sonra haram qazanmayacam. Bəs qazandıqlarım, ona gücüm çatmır. Nə inəyim? Evsiz, eşiksiz qalım, maşınsız, işsiz qalım. O qədər hünərim çatmır. Niyə hünərim çatmır? Çünki içimdəki qan da haram axır. Ondan sonra həccə edirəm, Kərbəlaya gedirəm, Məşədə edirəm, ondan sonra xums verirəm, zəkat verirəm. Bütün aləmi mındarlayıram o pullarımla. Amma neynə məliyəm tövbə eləsəm? Tövbə eləsəm getməliyəm bir müştəhidin yanına, bir alimin yanına, bir insaflı ruhaninin yanına, elə bir ruhani ki, daha haramı mənə alıb öz cibinə qoymasın, mənə yol göstərsin, getməliyim onun yanına, mən neyniyim? Ha, o nə desə, əgər mənim şəri dəlilim olsa onun sözünün əleyhinə, hə, qabul eləməyəcəm. Yox, görürəm ki, düz deyir. Onda xoşuma gəlir, xoşuma gəlmir, balam necə olar, ailəm necə olar, evim, bunları nəzər almamalıyam. Halallıq insanlığın əsas şərtidir. Halal olmadı, heç nəyə düz olmayacaq. Bu qanundur. Odur ki, qarşıdan gələn həmrəyli günlərində, ey kaş, bu millət birləşib deyir ki, gəlin bundan sonra haram yeməyək. Gəlin bundan sonra bir-birimizi aldatmayaq. Gəlin bundan sonra borc alıb qaytarmamaq niyyəti eləməyək. Gəlin bundan sonra insanları incitməyi qurtaraq, gəlin bundan sonra bir şəxs kimi, bir insan kimi ağır oturub batman gələk, yüngül-yüngül işlərlə məşğul olmayaq. Ayıbdır bizim kimi qədim mədəniyyəti olan, mənalı muğamatı olan, mənalı ədəbiyyatı olan, nizamisi olan, füzulisi olan, xaqanisi olan, Bəhmənyarı olan belə bir nəhəng millətə ayıbdır çalıb oynamaqla ömrünü keçirsin. Ayıbdır şaxta baba ilə qarqızın dalıca düşüb milyonlar xərcəsin. Ayıbdır. Bu xalq üçün ayıbdır. Torpaqları zülmün əlində, küfrün əlində olduğu halda. Bu xalq üçün ayıbdır. Din adına danışanlar məhbəsdə çürüdüyü halda bu düşsün ortalığa çalsın oynasın. Utancdır bu. Hə, indi biri istəyir ki, bu yeni il ki gəlir, bu yeni ildə məsələn öz ağırlığını qoruyaraq, məhərrəmliyi qoruyaraq, yeni ili qoruyaraq bir sintez yaratsın. Özü bilər. Adın qoyur İsa Peyğəmbərin ad günü. İsa Peyğəmbər əleyhissalamın ad günü ayın 25-idir, yanvarın biri deyil. Nə olur, əgər doğrudan İsa Peyğəmbərin Peyğəmbər olduğu üçün ad günün keçirmək istəyirsə, hər il dekabrın 25-i ehsan versin, biz də gələk. Eləsin, amma bir şərtimiz var. İsa Peyğəmbər Peyğəmbərdir. 124 min Peyğəmbər var. Mən demirəm onların hamısının ad günün keçirsin. Ən azından Ulul Əzm Peyğəmbərlərin hamısının ad günün keçirsin. Nə olur? İsa Peyğəmbərin ad günü keçirmir. Hər il sonuncu Peyğəmbərin də ad günü keçirsin. Ən azından İsa Peyğəmbərin ad günü kimi. Ən azından. Hə, şəri baxımdan haramdır, yox. Əgər haram musiqilər ortalıqda yoxdursa, əgər haram içkilər ortalıqda yoxdursa, əgər qadın-kişi bir-birinə qarışmırsa, haram deyil yeni ili keçirmək. Bir halda haram olar, ki, xristiyan mədəniyyətinin müsəlmanların içində nüfuzu olsun. O anda insan özü təyin eləməlidir. Da kimsə durub onu bir-bir çörəyi boğazına qoyan deyil ki, bunu ye, bunu yemə, bunu de. Adamın ağlı var, adamın düşüncəsi var. Ancaq bu qədər. Yaxşı, məhərrəmliydi, məhərrəmlikdə şənlənmək olar. Hə, şəri baxımdan risalədə haram yazılmayıb, amma təcrübə olunub.
bədbəxtlik gətirir. İnanmırsınız, araşdırın. Bugünə qədər İmam Hüseyn matəmində kim Əhl-i Beytin qəmli günündə sevinib bədbəxt olub? Biz də ad günü keçiririk. Məsələn, İmam Baqir əleyhissalamın ad gününü keçirdik, dindən danışdıq, paçlıqdan danışdıq, insaniyyətdən danışdıq. Gözəl. Nə olar, İsa Peyğəmbərin ad gününü keçirək, bir dənə konferans təyin eləyək, o konferansda İsa Peyğəmbərdə olan hədislər açıqlansın, o konferansda İsa Peyğəmbərin kitabının mahiyyətindən söhbət açılsın, İsa Peyğəmbərin şəxsiyyətinin əzəmətindən söhbət açılsın, İsa Peyğəmbərin həyat və yaradıcılığından söhbət açılsın. Bu oldu bayram, olsun, bu gözəl, bu laf aşura günü olsun, evi yoxdur. Amma mən çalıb oynayacam, adını da qoyacam, Peyğəmbərin ad günün keçirdirəm. Peyğəmbər çalıb oynamıyor. Mən şərab içəcəm, adını qoyacam, İsa Peyğəmbər içirdi. Mən çox təəssüf eləyirəm. Məndən gəlib soruşurlar. Şübhəsiz başqa ruhanilərdən soruşurlar. O düzdür ki, İsa Peyğəmbər içirmiş. Bilirsiniz, Xristiyan qardaşlarımız deyirlər ki, İsa Peyğəmbər içən imiş, elə onun möcüzələrindən biri üzümdən şərab düzəltmək imiş. Yəni, bir Peyğəmbər, hələ biz Peyğəmbər deyirik, ha, qardaşlar, onlar Allah deyirlər İsa'ya. Biz yenə Peyğəmbər deyirik, onlar deyirlər, hətta bizim Allahımız içirmiş. Onun möcüzəsidir ki, ağlı başdan alan bir şey düzəldib. İsa'nın möcüzəsi hesab edirlər. Yəni, bu səviyyədə bir müsəlman, bir gənc, mömin oğlan gəlib deyir ki, bu düzdür ya yox? Özdə məndən, deyirəm düz deyil, məndən dəlil istəyir, ayədən dəlil gətir. Mən də cavabında dedim ki, mən görsəm ki, hər hansı bir Quran ayəsi, ya hədis, ya kainatdakı hər hansı bir din, ideologiya, İnsanın ağlını başdan alan şeyə halal deyir, mən o dindən çıxaram. Mənə aya lazım deyil, ayə də olsa o dindən çıxaram. Mən İslamı ağıl dini olduğu üçün qəbul eləmişəm. Mən gəlim sənin üçün Quran, ağlın mənbəyi olan bir kitabdan sübut gözləyirsən məndən ki, sübut gətirim ki, ağlı başdan almaq düzdür ya səhvdir. Ona görə məndən sübut istəyirsən ki, ağlın qəbul eləmir və sübutun da budur ki, ağlı başdan alıb almamağa. Deməli, mənə ağılla dəlil istəyir. Deyir, mənim ağlım qəbul eləmir, sən mənə dəlil göstər, ağlım qanı olsun ki, ağlı başdan almaq olar ya, yox. Mənim ağlıma dəlil gətir ki, ağlı başdan almaq olar ya, yox. Bu, həmin bu keçirilən yeni illərimizin nəticəsidir. Geçən bayramımız var, Noruz bayramı, heç İslamı bayramda deyil, milli bayramda nə ola keçirək. Yeni il bayramıdır, bir dənə Hristiyan qonşularımıza təbrik deyək. Allah mübarək eləsin, hə. Əssalam, bu qədər. Yəni, durub məhərrəmlikdə sual verəsən ki, məhərrəmlikdə yeni il yolka düzəltmək olar ya, yox. Bu sualı verən adama mən nə deyim, nə cavab verim? Yox, şəriətlə halaldır, get düzəl. Geçən ağaca kevin içində, lampa aç, aç ağızlardan, uşaqların desindəki nə qəşək bayramdır. Dədəm də başlayıb mənə kimi uşaq olmağa. Yox, bizə Allah Taala insan yaradıb, oynaq varlıq yaratmayıb. Biz biraz fikirləşməliyik, belə şeylərin sualını verməzdir. Allah Taala gələcək günlərimizi xeyrə mübəddil eləsin inşallah. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İzə caa nəsrullahi vəl-fəth və rəeytən nəsə yədxulunə fi dinillahi əfvaca və səbbih bihamdi rəbbikə və əstəqfirhu innəhu kana təvvabə sadəqəllahul aliyyul azim. Bismillahirrahmanirrahim. Elhamdu və sənə lillahi rabbil aləmin. Bari'il xəlaiqə əcmi'in. Ba'til ənbiyai vəl mürsəlin. Və sallallahu alə seyyidina və nəbiyyina Əbil Qasimi Muhammed. Allahümme salli alə Muhammed. Və alə Muhammed.
وعلى ابن عمه ووصيه وخليفته بلا فصل أمير المؤمنين إمام المتقين علي بن أبي طالب عليه السلام وعلى سيدة نساء العالمين فاطمة الزهراء سلام الله عليها وعلى الحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المهدي بهم نتولى ومن أعدائهم نتبرأ إلى الله أوصيكم عباد الله ونفسي بتقوى الله Allah bəndələri, sizləri və özümü ilahi təqvaya dəvət eləyirəm. Allahdan qorxmağa dəvət eləyirəm. Qəsəs surəsinin çatmışdıq 7-ci ayəsinə və bu ayədə bizim üçün nələr var, nələr var. Buyurur ki, Və əvhəyna ilə ümmi Musa vəhy etdik biz Musanın anasına, biz Musa Peyğəmbərin mübarək anasına vəhi göndərdik. Burada o insanlar ki deyirlər Peyğəmbərdən başqasına vəhi gəlməz, Qurandan cavablarını aldılar. Onlar ki deyirlər, siz deyirsiz Fatimə-i Zəhra salamullahi əleyhaya Cəbrail əleyhissalam Peyğəmbərin vəfatından sonra 75 gün ya 90 gün vəhi gətirdi. Əleyhissalam da onları yazdı. Siz düz demirsiz. Peyğəmbərdən başqasına mələk gəlməz, vəhi gəlməz. Peyğəmbərin vəfatından sonra Cəbrail yerə enməz. Biz deyirik ki, Peyğəmbərdən başqasına Peyğəmbərliyə aid vəhi gəlməz. Bizim Peyğəmbərimiz sonuncu Peyğəmbərdir. Ondan sonra Peyğəmbər olmayacaq. Kim də özünə Peyğəmbər desə, cəmat ona güləcək. Necə ki, deyənlər var, gülənlər ondan çoxdur. Amma Allahın vəhyi kəsilmir. Allahın Peyğəmbərdən başqasına da vəhi göndərməsi olur. Sübut Qəsəs surəsi 7-ci ayə Və əvhəyna və vəhy etdik biz ilə ümmi Musa Həzrəti Musanın anasına vəhy göndərdik. Quran ayəsidir. Zahir ayədir. Və ayənin batini də elə belədir. Bu, onların cavabı. Peyğəmbərdən başqasına vəhy gələr, bəli. Kimə gəlib Həzrəti Musanın anasına? Yaxşı, Həzrəti Musanın anası fəzilətlidir, Həzrəti Fatimə-i Zəhra salamullahi aleyhə. Da bunun ki, ixtilafı yox ki, Həzrəti Fatimə, Həzrəti Musanın anasından fəzilətlidir, hörmətlidir, Allah məqamının, Allah yanında məqam sahibidir. Nə vəhy elədik Həzrəti Musanın anasına? Ən ərdiihi, bu körpə Musaya süd ver. Fəizə xifti aleyhi, elə ki, qoxdun bu Musaya görə. Nədən qorxurdu? Bundan qorxurdu. Dövrün Fironu münəccimlərdən öyrənmişdi ki, bir peyğəmbər dünyaya gələcək bu günlərdə. O peyğəmbər onun hakimiyyətinə son qoyacaq, Fironun hakimiyyətinə son qoyacaq. Allah Taala cəmi zalimləri müzməhəll eləsin Firon kimi inşallah. Həzrəti Musanın anası da qorxurdu ki, mən bu körpəni necə saxlayacam, harada saxlayacam. Qırırlar körpələri, öldürürlər körpələri. Firon əmrləmişdir, nə qədər körpə dünyaya gəlsə öldürün. Həzrəti Musanın anası körpəsini gözündən kənara buraxmır ki, Firon adamları bilib öldürər. Allah nə deyir? Bu iş fəidə xiftə əleyhi qorxursan, fəəlqihi filyəm, qoy onu bir dənə beşiyə at çaya. Xanım qorxur ki, mən bunu özümdə zorla necə saxlayım, kes-kes görməsin. Allah ona deyir ki, özündə saxlama, at kessin.
Biz qorxuruq ki, pullarımızı harda gizlədək ki, zay olmasın. Allah deyir, gizlətsin, zay olacaq. Ver sədəqə. Ver, geçsin. Mənliydi. Və la təxafi, qoxma. Və la təhzəni, qəm yemə, qəmlənmə. İnna radduh iləyki. Biz onu qaytaracaq sənə. Heç şübhə eləmə buna. Və cailuhu minəl mürsəlin. Biz onu peyğəmbər eləyəcəyik. Mürsəl peyğəmbərlərdən qərar verəcəyik. Maraqlıdır. Firon əmr eləyir, bu il nə uşaq gəlsə, öldürün. Böyüsə mənim əleyhimə işləyəcək. Musanın anasına Allah əmr eləyir ki, at çaya geçsin. Həzrəti Musanın anasına bu ayədə bir neçə əmr, bir neçə nəhi, bir neçə bəşarət verilir. Əmrlər ikidir. Buyurur ki, ərdiyihi, uşağındır, bəsli uşağıdır. Qoxdun, əlqihi, qorxursansa, sən saxlayamazsan. Ver mənə, ver mən saxlayaram. At çaya geçsin. Allah əmr eləyibsə, deməli bir səbəb bilirdi. Allah İbrahim əleyhissalama dedi ki, ailə uşağını götür, Hacəri İsmaili götür əleyhissalam, apar qoy çölün düzündə, otsuz, ələfsiz, susuz bir yerdə. Zahirən nə pis idi bu. Allah, sən niyə belə edirsən? Biz bu sualı verərik, İbrahim verməz. İbrahim bilirdi Allah Taala nə edir. Apardı qoy çölün düzündə, susuzluğu başladı. Hacər deyə bilərdi, Xudaya sən niyə məni istəyirsən, öldürəsən? Nə şəxsi qərəzliyin var məndən? 7 dəfə o dağa getdi, bu dağa getdi, su tapsın, tapmadı. Kör peşiman. Hər yerdən ümidi üzüləndə Allah dedi, görürsən ki, bütün ümidlər boşdur əsas mənə. Su axtarırsan, o tərəfə qaçırsan, bu tərəfə qaçırsan, tapırsan ki, çünki yerində axtarmırsan, su məndədir. Cəbrail, ged, İsmailin, körpə İsmailin dabanın vur yerə, vurdu yerə, su qalxdı, hələ də o sudan, biz təbərrük kimi axtarırıq. Kimdə zəmzəm var versin bizə? İsmailin ayağının altının suyunu axtarırıq biz neçə əsrlərdir. Sonra Məkkə oldu, Kəbə oldu, sonra İsmailin nəsli indi davam eləyir, sonra Hacərin şərəfinə bizim hər birimizə vacibdir. Heç olmasa ömrümüzdə bir dəfə, 7 dəfə o dağların arasında gedək-gələk. Niyə? Çünki o xanım Allahın əmrini qəbul etdiyi üçün, itaat etdiyi üçün o işi görüb. Musanın danasına buyurur ki, at çaya geçsin. İki dənə əmir. Bir, gedizdir uşağı. İki, at çaya geçsin. İki dənə də nəhi. La təxafi, qorxma. Və la təhzəni, qüssələnmə. İki dənə də bəşarət. Radduh ilə onu sənə qaytaracaq və onu biz peyğəmbərlərdən edəcəyik. Xof ki, Allah təala buyurur, la təxafi, qorxma. Xof ehtimali təhlükələrdə işlənilir. Harada ki, adam ehtimal verir ki, təhlükə ola bilər, orada deyirlər ki, la təxaf. La təxaf, qoxma. Qadın cinsində deyir, la təxafi, qoxma. Harada ki, 100%-li qəti nigarançılıq var, orada deyir, la təhzən, qüssələnmə, qəm yemə. Yəni, Musanın anası, nə o cəmatın söz söhbətindən yaranan təhlükələrdən qox ki, elə bilirsən, təhlükə ola bilər, nə 100% bildiyin təhlükədən qox ki, bu uşaq adam çaya atar. Qoy beşiyə at çaya. Nə olacaq? Bir dənə vəhşi balığı yiyər, vəhşi yırtıcı yiyər, beşiyi aşar, uşaq suda boğular, ağacılıqdan ilişər uşağın gözü çıxar, acılıqdan, susuzluqdan ölər, donar. O qədər pis-pis ehtimallar var. Adam körpəsini çaya atsa, çay aparsa, o körpənin salamat çıxmağına ümid nə qədərdir, güman nə qədərdir? Sıfır qədər. Amma Allah Taala buyurur, mən bilirsən neyəcəm, sən onu at çaya, çay da demir, dərya deyir. Nil çayı çox böyük çay idi. İndi də dünyanın ən uzun çayı Nil çayıdır, ona görə Nil çayına dərya deyilir. Allah Taala əgər bir nəfəri istəsə, bir nəfəri isə istəməsə, o istədiyini istəmədiyin əli ilə böyüdər. Firon qırır uşaqları. Allah deyir ki, sən uşaqları qırırsan. Musanı sən saxlayacaqsan. Çay gətirdi. Fironun sarayı Nilin kənarındaydı. Çay, su gətirdi Həzrəti Musanın o körpə vaxtının beşiyini gətirdi. Düz Fironun sarayının bağına saldı. Kənizdə gördülər ki, bir dən körpə uşaq, qəşən gözəl göyçək uşaq. Gətirdilər Həzrəti Asiyanın yanına ki, bir dən uşaq tapmışıq.
Aha, nə yaxşı, bizim də uşağımız yox, saxlayarıq. Firon saxladı öz düşmənini öz evində. Öz düşmənini öz evində. Fironun qorxusundan heç kəs saxlaya bilməzdi o uşağı. Heç anası saxlaya bilmədi. Allah dedi ki, at çaya geçsin. Allahu Ekber, Allahın qəribə möcüzələri var. İndi oturmuşuq burada məsciddə isti yerdi. Mən danışıram, siz qulaq asırsınız, deyirik ki, nədir ki, oldu da, oldu ki, nağıl danışırıq da. Xeyr. Firon elə bir hökmdar idi ki, deyirdi mən Allaham, hamı deyirdi düz deyirsən. Deyirdi mən Allaham, hamı deyirdi düz deyirsən. Onun qorxusundan quş quşluğu ilə hərəkət edə bilmirdi. Analar körpələrini atırdılar ki, Firon gəlib öldürər. Allah deyir ki, Firon, çox bək gedirsən, hə? Mənim qarşımda sən saxlayacaqsan Musanı. Sən bu Musaya görə qırırsan uşaqları. Başqa uşaqlar demirəm. Elə həmin bu Musanı sən böyüdəcəksən. Böyütdürdü Musanı ona. Axı Fironu. Elə həmin o çay ki Musanı xilas eləmişdi. Həmin o çayda Firon boğuldu. Musa körpə uşağı idi. Allah dedi ki, onu körpə vaxtı, əlsiz, ayaqsız vaxtı, köməksiz vaxtı, çarəsiz vaxtı, at onu çaya geçsin. Musanın anası Allahın əmri olmasaydı, onu eləməzdi ki, heç vaxt. Bir yırtıcı Musaya hücum eləsəydi, necə özünü müdafiə eləyəcəkdi? Variant yoxdur. Birdən su burulğan olsaydı, beşi geçsəydi suyun dibinə, Musa üzə bilirdi, yox. Heç nə eləyə bilməzdi. Ən nəhəng çaydı, dünyanın, planetin ən nəhəng çayıdır, Nil çayı. Planetin ən nəhəng çayında ən çarəsiz, aciz və zəif bir uşaq böyüməyə doğru gedir. Planetin ən qüdrətli padişahı 100 minlərlə qoşun ilə həmin çayda heç nə eləyə bilmir, boğulur, ölür. Beyt var, çox gözəl beytdir. Gərnəgəhdari mənan əst ki, mən meydanəm. Əgər məni qoruyan o tanıdığımdırsa, əgər mənim tanıdığım varlıqdırsa, məni qoruyan o Allahdırsa, onu ki, mən tanıyıram, şişira dərbəqəli səngi nəgəh meydarət şüşəni daşın arasında saxlayar. Şüşə ilə daş əksdir. Şüşəni nəyin yanına aparırsansa deyir, daşın yanına aparmasınlar. Amma Allah ki, mən onu tanıyıram. İstəsə mən saxlasın, Əzrailin qucağında saxlayır. İstəsə Musanı saxlasın, Fironun qucağında saxlayır. İstəsə mənim başım kəsilməsin, İbrahimin bıçağı kəsmir mənim başım. Daşı kəsər, mənim boğazım kəsməz. Çünki o istəyir. Daşdı, oddu, bıçaqdı, bunlar hamısı formal şeylərdir. Səbəbləri yaradan da odur, məhv edən də odur. Allah Taala bizləri bu dünyanın səbəblərinə yox, özünə möhtac eləsin. Cəmi dünya və ahirət hacətlərimizi rəva eləsin. Allaha and verir Kərbəla şəhidlərinə, Allah Taala bizim nəslimizdə Qur'an və Əhl-i Beyt düşməni qərar verməsin. Allah and verir Musa-i Kazım əleyhissalamın mübarək vücuduna, Allah Taala bizləri elmsiz, mərifətsiz, tövbəsiz, irfansız dünyadan aparmasın. Xəstələrimizə şəfai acil inayət eləsin. Allah and verir Kərbəla şəhidlərinin Allah yanında olan məqamına, Allah təbarəkə və Taala gələcək günlərimizi xeyrə çevirsin, xeyrə zəlasın. Allahın verir Əliyəsqər əleyhissalamın o mübarək şəhadətinə, Allah Taala övladı olmayanlara salih salim övlə kəramət eləsin. Dinə hidayət olmayanları dinə hidayət eləsin. Bizlər ki, zahirən hidayət olmuşuq, Allah Taala öz mərifətinə doğru bizi hidayət eləsin. Allahın verir İmam Musa-i Kazım əleyhissalamın mübarək vücuduna, mübarək məqamına, Allah Taala məhbəsdə olan qardaşlarımızı azad eləsin. Məhbəsdə olan dəyərlərimizi azad eləsin. Zalimi, kafiri, münafiqi bizə rəhm eləməyənləri bizə hakim eləməsin. Arzularımızın ən ülvisi Allah Taala İmam-ı Zamanın zuhurunda təcil eləsin.
onun mübarək inayətləri və xalqımızın birliyi sayəsində torpaqlarımızı azad eləsin. Cəmi zalimları, kafirləri, münafiqləri, cəmi müsəlman torpaqlarından uzaq eləsin. Əuzü billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. İnna a'taynakal kautsar fasalli li rabbika wanhar. İnne şaneke huvel ebtar. Sadaqallahul aliyyul azim.